Dünya düzəni, bəli, yenidən formalaşır və siyasətdə yaşanan son yeniliklər liderlərin atdığı addımlarda da artıq öz əksini tapıb. İsrailli baş nazirin siyasi gedişlərini də məhz bu aspektdən dəyərləndirmək olar. O, xüsusilə son zamanlar reytingi artan sabiq Amerika Birləşmiş Ştatları lideri Donald Trampla buzları əritmək qərarına gəlib. İsrailin baş naziri Benjamin Netanyahu, Birləşmiş Ştatların 45-ci prezidenti, hazırda prezidentliyə namizəd Donald Trampla münasibətləri qaydaya salır. Amerika mediasının baş nazirə yaxın mənbəyə istinadla tirajladığı bu xəbər böyük səs-küyə səbəb olub. Çünki məhz bu iddia bir sıra proqnozların, o cümlədən Trampın 47-ci prezidentlik postunu tutacağına dair xəbərlərin doğruluq payını artırır. Son olaraq, sabiq liderə qarşı reallaşan sui-qəst cəhdindən sonra bu istiqamətdə ehtimallar artıb. Medianın yazdığına görə Netanyahu Trampla birbaşa görüşlər istiqamətində çalışır. Son 3 il ərzində Netanyahuya yaxın şəxslərin Trampla azı 4 dəfə görüşdüyü qeyd olunur. Son olaraq Trampa sui-qəst cəhdindən sonra Netanyahunun ilk reaksiya verən liderlər arasında olması diqqətdən qaçmayıb. Yayımlanan videoda Netanyahunun Trampa prezident deyə müraciət etməsini isə onun bu istiqamətdəki səylərinin pik nöqtəsi adlandırmaq olar. Lakin İsrail hökumətinin ardıcıl cəhdlərinin münasibətləri öncəki qaydaya sala bilməyəcəyi deyilir. Çünki Donald Trampın birinci prezidentlik dövrü İsrail Birləşmiş Ştatlar əlaqələrinin ən məhsuldar mərhələlərindən biri kimi təhlil olunur. Belə ki, həmin dövrdə Tramp administrasiyası Birləşmiş Ştatların İsraildəki səfirliyini Qüdsə köçürüb və onu İsrailin paytaxtı kimi tanıyıb. Şübhəsiz ki, bu addımı Netanyahu güclü şəkildə dəstəkləyib. Bundan əlavə, Tramp birinci hakimiyyət illərində Netanyahunun da etiraz etdiyi İranın nüvə sazişindən çıxıb. Lakin yüksələn xətlə gedən əlaqələr Joe Bidenin lider seçilməsi ilə sona çatıb. Benjamin Netanyahunun Bideni prezident kimi qəbul etməsi və onu təbrik etməsi Trampı qıcıqlandırıb. O, bu addımı vəfasızlıq adlandıraraq İsrailli baş nazirin ünvanına xoş olmayan ifadələr işlədib. Netanyahunun indi ondan üz çevirən sabiq liderlə münasibətləri yola qoymaq cəhdlərinin arxasında Biden administrasiyasının da rolu az deyil. Son aylar demokratların müvafiq olaraq azalan nüfuzu və reytingi Təl-Əvivi daha güclü pozisiyada dayanan tərəflə dil tapmağa vadar edir. Donald Trampın isə bu cəhdlərə etinasız yanaşdığı deyilir. İsrail hökumətindən mediaya danışan şəxsin sözlərinə görə sabiq prezident hələ də qəzəblidir. Qeyd edək ki, Benjamin Netanyahunun gələn həftə ərzində prezident Bidenlə görüşmək və Konqresdə çıxış etmək üçün Vaşinqtona səfər edəcəyi gözlənilirdi. Lakin Joe Bidenin koronavirusa yoluxma xəbəri bu səfərin reallaşacağı ehtimallarını zəiflədir.